Dostlar, nəzərə alsaq ki, hal-hazırda pandemiyada bir çoxlarımız get-gedə bu COVID-19 virusuna yoluxuruq və elə mən də özümü istədim ki, yoxlamadan keçirim, müayinədən keçirim və görüm ümumiyyətlə COVID virusu ilə bağlı hər hansısa bir xoşa gəlməz hal məndə aşkarlanır, yoxsa yox. Ona görə də boğazdan və burundan yaxına götürəcək, düzdür mü? Yəni, elə bir ağırlı bir test deyil, sadəcə o insana biraz qaşıntı və qıdıq gətirir. Neçə gündən sonra hazır olur? Səhərsi gün bildiyimdə də elə. Bəli, bir günə hazır. Düz bir günə, bir sutkaya hazırlanır və inşallah bir sutkadan sonra negativ yoxsa pozitiv çıxdığını biləcək. Ümid edirəm ki, negativ olacaq.